Milli Məclisin payız sessiyası başa çatdı. Bir qədər əvvəl bu iclas salonunda 31 dekabr Dünya Azərbaycanlılarının Həmrəylik Günü münasibətilə Milli Məclisin müraciəti qəbul olundu və Azərbaycanın dövlət himni səsləndirildi və beləliklə payız sessiyası başa çatdı. Payız sessiyası ilə bağlı həmsöhbətin Milli Məclis sədrinin birinci müavini, Hüquq Siyasəti və Dövlət Quruculuğu Komitəsinin sədri Əli Hüseynlidir. Əli müəllim, xoş görürük sizi. Xoş vaxtınız olsun. Əli müəllim, payız sessiyasını ümumi olaraq dəyərləndirsək, payız sessiyası necə keçdi? Var müəllim, ilk növbədə onu qeyd edim ki, sizin də səsləndirdiyiniz bugün bizim gündəliyin sonuncu məsələsi, dünya azərbaycanlılarına müraciət uzun illər edilmiş müraciətlərdən fərqli idi. Hər zaman bu müraciətlər ediləndə biz həmin müraciətdə Dağlıq Qarabağın işğaldan azad olunması ümidini, arzusunu qeyd edirdik. Bu dəfə isə artıq bu müraciətdə dünya azərbaycanlılarının da bu mücadilədə, bu müharibədə, bu savaşda verdiyi töhfəsini və minnətdarlığı vurguladıq. Bu baxımdan əlbəttə ki, bütövlükdə bu dövr, payız dövrü, necə ki xalqımız üçün fərqli bir dövr idi, zəfər dövrü idi, elə də parlament üçün. Bilirsiniz ki, payız sessiyası faktiki olaraq hərbi vəziyyət rejimi şəraitində keçdi. İlk növbədə Cənab Prezidentin fərmanı parlamentə təsdiq olundu və hərbi vəziyyətə uyğun olaraq parlament öz işini qurdu. Hərbi vəziyyət haqqında qanun tərəflərinə görə parlament, Milli Məclis, Milli Məclisin deputatları, onlar öz iş yerlərində olmalıdırlar və belə də oldu bu dövr ərzində. Çünki həm parlamentin təşəbbüsü ilə, həm cənab prezidentin təşəbbüsü ilə, həm də vəziyyətlə bağlı sürətli, tez bir zamanda toplaşmağa ehtiyac olurdu. Bu dövrdə məhz Azərbaycan xalqının xalqı ilə həmrəylik nümayiş etdirilərək, cəmiyyətlə həmrəylik nümayiş etdirilərək deputatlar mətbuatda, sosial şəbəkələrdə təmsil olunduqları beynəlxalq təşkilatlarda çox aktiv çıxışlar edilir. Və əlbəttə ki, burada mən medianın da rolunu vurulamaq istəyirəm ki, məncə heç zaman olmadığı kimi Azərbaycan mediası, televiziyası, o cümlədən Real TV-yə təşəkkür edirəm ki, deputatların bu müharibə dövründə fikirləri, verdikləri dəstək, polemikalar çox aktiv şəkildə təbliğ olundu. Çünki cəmiyyətimizi bir sıra məsələlər maraqlandırırdı. Cənab Prezidentin çıxışlarının məqamları, bir sıra məqamlarınla bağlı şəhərlər verilirdi maraqlı və bu baxımdan əlbəttə ki, media və parlament əməkdaşlığının da bu dövrdə o xüsusi bir dövr idi. Mən xüsusi qeyd etmək istəyirəm. Və beləliklə bizim üzərimizə düşən ilk növbədə vəzifə hərbi vəziyyətdən və müharibə şəraitindən irəli gələrək yeni qanunların, qərarların qəbul olunması, qanunlara əlavə dəyişiklər edilməsi idi ki, bununla da bağlı əlbəttə ki, hesab edirəm, parlament üzərinə düşən vəzifəni layiqincə yerinə yetirmişdir. Müharibə dövründə cəmiyyətdə bizim heç vaxt görmədiyimiz, hətta 1988-89-cu illərdə də olmayan bir milli birlik gördük. Parlamentdə bunun əksi necə idi? Yəni necə əks olunurdu bu? Hesab edirəm ki, parlament bu dövrdə tam cəmiyyətdə mövcud olan o siyasi çağrıları özündə etibə edirdi. Yəni necə ki, Azərbaycanda siyasi mənsubiyyətindən asılı olmayaraq, baxışından asılı olmayaraq, deyim ki, dinindən, təriqətindən, dilindən, etnik mənsubiyyətindən asılı olmayaraq, bütün cəmiyyətimiz vahid idi, elə də parlament. Çünki parlament əlbəttə ki, deputatlar həm də xalqı təmsil edirlər. Və çox tədqiqə layiqaldır ki, bu dövrdə müzakirə etdiyimiz məsələlərdə parlamentə təmsil olunan müxalifət də prinsipal məsələlərlə bağlı hər hansı bir fərqli deməli, fikir nümayiş etdirmirdilər. Hər kəs başa düşürdü ki, söylənilən fikirlər, verilən bəyanatlar Azərbaycanın xarici siyasəti ilə bağlı, Qarabağ məsələsi ilə bağlı, bütün bu məsələlər vahid bir məqsədə yönəlməlidir. Və onu da xüsusi vurulamaq istəyirəm ki, Ali Baş Komandanın özünün çıxışları, müsahibələri əlbəttə ki, bu cür mühitin formalaşmasına bir mənalı təsir edən ən vacib faktor idi. Hamı bir nöqtəyə vururdu.
informasiya müharibəsi də gedirdi vətən müharibəsi dövründə, həm də bir diplomatik mübarizə gedirdi və 10 noyabr razılaşması da bunun sübutu idi ki, həm hərbi əməliyyatlarla bir yerdə, həm də diplomatik mübarizə aparılır və Prezident İlham Əliyevin siz xatırlatdınız, onlarla müsahibəsi oldu və informasiya müharibəsinin əsas oyuncusu Prezident İlham Əliyev oldu. Parlament komitələri, parlamentin digər beynəlxalq təşkilatlarla, digər ölkələrin parlamentləri ilə dostluq qrupları necə fəaliyyət göstərdilər bu müddət ərzində və hansı dəstək verdilər? Var, mən bəlkə də cəmiyyətimiz üçün bu dövrdə bizim həyata keçirdiyimiz fəaliyyət, o cümlədən parlament diplomatiyası tam görünməyib, amma mən bir qədər geniş məlumat vermək istəyirdim. Bu iş iki istiqamətlidir. Birincisi, Milli Məclisin sədri Hörmətli Sahiba xanım, o Milli Məclisin sədri qismində bir çox ölkələrin Azərbaycanda akredit olmuş səfirlərini qəbul edirdi. Və onlarla Dağlıq Qarabağla bağlı, vəziyyətlə bağlı, həm də ki, məlumatlar verilirdi, mövcud vəziyyətlə bağlı. İkinci istiqamət isə Azərbaycan parlamentinin iki tərəfli parlament münasibətləri idi. Siz bilirsiniz ki, bir sıra hallarda erməni lobbisi hökumətlərə təsir edə bilməsə də parlamentlərə təsir edir. Biz bunu Fransa və Niderlandda gördük. Bəli, orada lap aydın gördük. Elə epizodlar var idi ki, misal çəkə bilərəm, misal üçün Rusiya Dövlət Dumasında Tolstoy familiyalı bir müavin Dövlət Dumasının müavini Azərbaycan əleyhinə çıxışlar edirdi. Yəni, məsuliyyətsiz davranırdı. Əslində, o hakim partiyanın nümayəndəsidir, amma öz təmsil etdiyi hakim partiyanın, Yedina Rasiyana və onun rəhbərli mövqeyindən yəqin bir xəbər idi. Və o mövqeyə zid. Zid mövqeydi, bəli. Və sonda da bütün bunlar üzə çıxmış oldu. Bu nəyin göstəricisidir? Onlar öz belə deyim əqidələri ilə yox, mənsub olduqları siyasi qüvvə ilə yox, erməni lobisinin təsiri altında çıxışlar etdilər. Biz bunları burada da deyirik və ictimaiyyətimiz əmin olmalıdır ki, onların özləri nədir bu barədə deyirik. Bu ərəfədə bu cür hallar olanda daim parlament dostluq qrupları həm də müraciətlər edirlər, etirazlarını bildirirlər. Bax bu istiqamətdə həm işlər görülürdü. Yəni iki tərəfli parlament münasibətləri. Və deputatların hesab edirəm ki, töhfə verdiyi ikinci istiqamət onların təmsil olunduqları beynəlxalq təşkilatlardakı çıxışları idi. Mən xüsusi vurulamaq istəyirəm Avropa Şurası Parlament Assambleyasında bizim onlayn müzakirələr keçirdi, bir sıra digər MDB Parlament Assambleyasında bir sıra digər təşkilatlarda və deyim ki, orada Azərbaycan deputatları ilə erməni deputatlar arasında çox ciddi polemikalar olurdu və Azərbaycan deputatlarının peşəkarlığı, yüksək dil bilikləri və siyasi hazırlıqlar əlbəttə ki, özünü göstərir. Çünki biz həm güclü, həm də haqlı idik. Bəli, üstəgəl beynəlxalq hüquq da bizim tərəfimizdə idi və ancaq o hallarda ki, erməni lobbisinə və siyasi korrupsiya qurşanmış o beynəlxalq təşkilatların bir dairələri mövcud idi, orada əlbəttə ki, biz təzyiqlə üzləşirdik. Digər hallarda hətta bununla bağlı dəqiq məlumatı olmayan bir tərəflər belə onlar vəziyyəti araşdırıb görürdülər. Görürdülər ki, bütün beynəlxalq sənədlər, BMT-nin, Avropa Şurasının, Avropa Parlamentinin, Qoşulma Mərəkatının bütün beynəlxalq təşkilatlarının sənədləri Azərbaycanın ərazi bütövlüyünü təsdiq edir. Burada çox vacib bir məqamı qeyd edim. Bir sıra hallarda Azərbaycanın ərazi bütövlüyünü dəstəkləyən 7 rayonun, yəni Dağlıq Qarabağ ətrafında 7 rayonun işğalını etiraf edən də parlamentarlar, xarici parlamentarlar mövcududur. Bəziləri isə Dağlıq Qarabağın statusu məsələsindən bağlı ola bilsin ki, hansısa fərqli fikirdə idi. Mən sizə deyə bilərəm ki, bu dövr ərzində bu yanlış fikir də aradan çıxdı ki, söhbət Qarabağdan gedir. 7 rayon sadəcə danışıqlar prosesində Dağlıq Qarabağın azad olunmasının birinci mərhələsi kimi götürülür. Madrid prinsipləri tanımlamış. Bəli. Və bütün danışıqlar, bütün bizim apardığımız müzakirələr ancaq bütövlükdə Qarabağın işğaldan azad olunması olub. Belə bir epizod olurdu. Yəni onlar deyim ki, deməzdim ki, Azərbaycanın əleyhinə çıxış edirdilər. Onlar sadəcə bu məsələnin bu qədər incəliyini bilmirdilər və indi artıq bilirsiniz ki, zaman, tarix və zəfər müharibəsi də göstərdi ki, artıq heç bir statusdan söhbət gedə bilməz. Söhbət tam Qarabağın, belə deyim ki, Azərbaycanın ayrılmaz tərkib hissəsi olmağından gedir. Eyni zamanda vurulamaq istəyirəm ki,
bizi dəstəkləyən qardaş Türkiyə ilə də parlamentlərimiz arasında da bu dövrdə çox sıx əməkdaşlıq oldu. Bilirsiniz ki, Türkiyə parlamentinin sədri Mustafa Şentop elə çox belə ilk çətin günlərdə Azərbaycana rəsmi səfərdə oldu. Dövlət başçısının tövsiyəsi və onların özlərinin istəyi olmuşdu. Onlar Gəncəyə də səfər etdilər. Bəli, bir-birlikdə olmuşuq. O, ondan sonra da bilirsiniz, bugün hörmətli Sabir xanım da bu barədə məlumat verdi. Onlar hətta parlamentdə xüsusi bir struktur, bir alt komitə yaratdılar ki, dəymiş ziyan, insan hüquqlarının pozulması məsələlərini araşdırsınlar. Eyni zamanda qeyd etmək istəyirəm ki, bu dövr ərzində Azərbaycan-Rusiya dostluq qrupu da fəal çalışıb. Mən fürsətdən istifadə vurulamaq istəyirəm. Rusiya Dövlət Dumasında MDB komitəsinin sədri Kalaşnikovun çıxışlarını yəqin həm Rusiya televiziyasında izləmişsiniz, həm sonra bir neçə müstəqil bəyanatlar verdi və bu əsl dövlət mövqeyi idi. MDB məsələləri üzrə komitə sədri, o bilirsiniz ki, neytral bir şəxsdir, yəni onun üçün bütün MDB-yiz olan dövlətlər eynidir, amma o sadəcə həqiqəti söylüyürdü ki, Ermənistan Azərbaycanı işğal edib, ona son qoyulmalıdır və bunu açıq olaraq Rusiya rəsmi televiziyasında səsləndirirdi. Zatulindən fərqli olaraq. Bəli, bəli, tamamilə haqlısınız. Eyni zamanda müzakirələrdə görmüşsünüz, bir sıra bizim mövqeyimizi dəstəkləyən digər deputatlar da olub və bu baxımdan hesab edirəm ki, iki tərəfli parlament münasibətləri və qurulmuş əməkdaşlıq əlbəttə ki, bu çətin zamanda həm də lazım oldu. Onu da söyləmək istəyirəm ki, baxmayaraq ki, bir sıra parlamentlərdə, Fransada, Nirlandda bizim əleyhimizə qərarlar qəbul ediblər və belə cəhdlər olub, buna baxmayaraq o dövlətlərdə də belə Azərbaycanın haqq işini müdafiə edən insanlar var. Siz bilirsiniz ki, Fransa parlamentində dostluq qrupunun rəhbəri Azərbaycan daim dəstəkləyən bir şəxsdir. Zamanında parlamentdə Azərbaycan-Fransa dostluq qrupunun rəhbəri hörmətli Mehriban xanım Əliyev olub və onun yaratdığı çox ciddi bir münasibətlər var. Bu dövrdə də həmin münasibətlər özünün bəhrəsini vermiş oldu. Yəni, ola bilsin ki, erməni lobisi təsir altında olan müəyyən bir dairələr var idi, amma dostluq qrupu, onun ətrafında olan obyektiv insanlar yenə də Azərbaycanın haqq işini müdafiə edilər. Digər bir bizim parlament əməkdaşlığının müsbət nəticəsini vurulamaq istəyirəm. Azərbaycan-İtaliya dostluq qrupunun mən işini vurulamaq istəyirəm. O qrupun rəhbəri həmkarımız Azər Kərimlinin fəaliyyətini, ümumiyyətlə Azərbaycan-İtaliya münasibətləri cənab prezidentin həyata keçirdiyi siyasət nəticəsində çox yüksək səviyyədə olmuşdur. Və bilirsiniz ki, parlament dostluq qrupunun səfərindən sonra Hökumət Xarişlər Nazirliyi də Azərbaycanda rəsmi səfərdə oldu və cənab prezident açıq söylədi ki, İtaliyanın Azərbaycana verdiyi dəstəyi əlbəttə ki, Azərbaycan xalqı və dövləti də dəyərləndirir. Gələcəkdə müəyyən belə deyim ki, investisiya proyektlərində təbii ki, İtaliya şirkətləri üçün daha yaxşı şərait yaradılacaqdır. Bu həm də onun göstəricisi idi ki, Azərbaycan bir tək yaxın qonşu ölkələrdən yox, eyni zamanda Avropa İttifaqının üzvü olan ölkələrdən də dəstək almış oldu və burada da mən yenə vurulamaq istəyirəm. Korona dövründə, bu çətin bir dövrdə buna baxmayaraq İtaliya parlamenti rəhbərliyində təmsil olan şəxs, müavin səviyyəsində dostluq qrupu rəhbəri və öbür nümayəndə heyəti işğaldan azad olunmuş Ağdama səfər elədilər, dağıdılmış məscidi gördülər. Belə bir, deyim ki, çətin şəraitdə əlbəttə ki, biz bunları dəstəkləyirik və bizə dəstək vermiş parlamentlər, parlamentarilər, onlar əmin olmalıdırlar ki, gələcəkdə də Azərbaycan da bütün digər beynəlxalq məsələlərdə onun qarşılığını verəcəkdir. Əlməlim, siz bayaq xatırlatdınız, parlament vətən müharibəsi dövründə səfərbərlik şəraitində çalışırdı, amma həm də parlamentdə təmsil olunan deputatların təmsil etdikləri bəzi şəhər və rayonlarda terror törədilirdi. Tutaq ki, mən olduğum ərazidə, Gəncədə, Goranboy, Naftalan da Tovuzda mən millət vəkillərini görürdüm. Hadisə baş verən kimi həm Naqif Həmzəyev, Pərvin xanım, Müşfiq müəllim, eləcə də Goranboy Naftalandan Anar Məmmədov hadisə yerinə dərhal gəlirdilər, maraqlanırdılar. Deputatların bu zaldan kənardakı fəaliyyətini necə qiymətləndirmək olar? Bu fəaliyyətin böyük bir hissəsi söylədiyim kimi onlayn rejimdə həyata keçirilirdi. Çünki real rejimdə hər zaman mümkün olmurdu. Bizim qanunvericiliyə və hərbi vəziyyət haqqında qanun tərəflərinə görə deputat, deyək ki, parlamenti və yaxud da ki, parlamentin yerləşdiyi ərazini, şəhəri tərk etməsi əlbəttə ki, artıq icazəli formadadır. Çünki bu hərbi vəziyyət rejimidir, tamamilə fərqlidir. Deputatlar da bu dövrdə
hərbi qanunlara tabi olurlar. Və mümkün olan əlbəttə ki, real görüşlər baş verirdi, amma əlbəttə ki, belə şəraitdə görüşlərin təmasın böyük əksəriyyəti onlayn rejimdə idi. Fürsətdən isə onu da demək istəyirəm ki, bu korona dövründən başlamış, koronavirus dövründən başlamış bu onlayn fəaliyyətin əlbəttə ki, biz həm də bunun çətin də tərəfləri var idi, amma şəxsən mən onun daha çox artıq müsbət tərəflərini görməyə başlayıram, çünki bu deyərdim ki, daha sürətlidir, daha çevikdir. Yəni fiziki məsafə qət eləmək lazımdır. Bəli, qət eləmək lazım deyil. O yerdəki artıq fiziki məsafəni qət eləmədən də qərarlar qəbul etmək olar. Biz onu edirik və hesab edirəm ki, bəlkə də elə məhz onlayn rejimə keçdiyimizə görə, bunun qanunverici bazasını yaratdığımıza görə biz qısa zaman çərçivəsində ən azından dövlətin üzərimizə qoyduğu vəzifənin öhdəsindən gələ bildik. Bir neçə gün əvvəl Milli Məclis tarixi bir büdcə layihəsini qəbul elədi. Bu, digər büdcə layihələrindən fərqli idi, çünki orada həm pandemi ilə mübarizə, həm işğaldan azad olunmuş ərazilərin bərpası məsələsi var idi və elə bu səbəbdən də büdcənin parlamentə gəlməsi təxminən ay yarım ləngidi. Bu büdcəni necə qiymətləndiririk ümumi olaraq? Bilirsiniz, müqayisə etsək, çox müsbət dəyərləndirirəm. Birincisi ona görə ki, bütün rəqəmlər biz artımla müşahidə elədik. Yəni, keçən ilinlə, əvvəlki ilinlə müqayisə olunur. Üstəgəl bu il həm də biz müharibə şəraitində olmuşuq, qalib gəlmişik. Amma əlbəttə ki, bu qalibiyyət həm də kifayət qədər resursların xərclənməsi nəticəsində baş verib. Bir tək silah sursat yox, ümumiyyətlə resursların xərclənməsi nəticəsində. Amma hökumət bu ilin büdcəsini daha üstün rəqəmlərlə təqdim etdi. Və bu baxımdan bir mənalı demək olar ki, büdcənin gecikməsi yəqin ki, onun üzərində bu cür ciddi araşdırma və işin getməsi ilə bağlı oldu. Bizi nəticə maraqlandırırdı və nəticə də hesab edərək müsbətdir. İkinci bir məqamı söyləmək istəyirəm ki, belə bir təəssürat yaranırdı ki, bəlkə də çıxışlarda bu ola bilsin ki, bəlkə belə qəbul edildi mətbuat tərəfindən. Bir mənalı bizim indi vəzifəmiz işğaldan azad olunmuş torpaqların bərpasıdır, infrastrukturun bərpasıdır, bütövlükdə bərpasıdır və diqqəti ancaq əsas etibarilə ora yönəldək və digər məsələlər müdafiə qabiliyyətli və digər məsələlər bir qədər gözləyə bilər. Amma mən tam məsuliyyətlə deyirəm ki, bu büdcə həm nəzərdə tutulan Azərbaycan deyim ki, iqtisadiyyatının, sosial həyatının, mədəniyyətinin digər sahələrinə heç bir zərər gətirmədən, heç bir belə deyim ki, ziyan vurmadan Dağlıq Qarabağında, Qarabağında bütövlükdə işğaldan azad olmuş ərazilərin də bərpası üçün vəsaiti təmin edir. Bu baxımdan hesab edirəm ki, bu ilin büdcəsi mütərəqqidir və hər kəs bilməlidir ki, həm dövlətin ümumiyyətcə bu üçün gələn üçün nəzərdə tutduğu işlər bütövlükdə Azərbaycan üzrə onlar da həyata keçiriləcək. O cümlədən də işğaldan azad olmuş ərazilərin bərpası ilə bağlı. Onu da söyləyim ki, sizə, axı biz dəfələrlə müşahidə eləmişik ki, büdcə təsdiq olunur, hökumət fəaliyyətə başlayır və vəsait, resurslar nəzərdə tutulmuş plan üzrə xərclənir. Amma eyni zamanda ehtiyac yarandıqda hər zaman dövlət əlavə qərarlar da qəbul edir. Bir cənab prezidentin davamlı olaraq bu fərmanlarını görmüşük. Ehtiyac fondundan vəsait ayrılır. Yəni demək istəyirəm ki, işğaldan azad olmuş ərazilərlə bağlı istənilən halda dövlət başçısının qərarlarını da gözləmək lazımdır. İkinci bir məsələni də demək istəyirəm ki, hesab edirəm bu Azərbaycanın gələcək iqtisadiyyatı üçün çox vacib məsələdir. Hər zaman Azərbaycana investisiya qoyuluşu zamanı beynəlxalq investisiya şirkətləri üçün bir sual yaranırdı ki, axı bura konflikt zonasıdır. Bəli. İndi bilməliyik ki, Azərbaycan bizim bölgə artıq konflikt zonası deyil. Artıq münaqişə yoxdur. Bəli, bu deməkdir ki, Qarabağa və Azərbaycana, ümumiyyətcə bərpa işlərinə bundan sonra çox böyük investisiyalar qoyulacaq, çəkinmədən qoyacaqlar böyük şirkətlər. Bəli. Ona görə hesab edirəm ki, Azərbaycanın vətən müharibəsindəki bu qalibiyyəti onun qəbul olmuş büdcəsini də dəfələrlə artırmış olacaq. Əlməli, minnətdaram sizə. Çox sağ olun ətraflı müsahibə üçün izlasdan sonra yorğun olsanız da. Qeyd edim ki, mən də bir daha sizi və kollektivinizi Dünya Azərbaycanlılarının həmrəylik günü münasibəti ilə təbrik edirəm və xüsusi vurğulamaq istəyirəm ki, bu dövr ərzində Azərbaycan tamaşaçıları, biz vətəndaşlar da Real TV-nin
çatdırdığı operativ, çevik məlumatları, xüsusən vətən müharibəsi ilə bağlı çatdırdığı məlumatları hər zaman diqqətlə izləmişik. Çox sağ olun, minnətdaram. Biz də sizi təbrik edirik. Qeyd edim ki, bugün Milli Məclisin payız sesiyasının sonuncu iclası keçirildi və payız sesiyası başa çatdı. Biz Milli Məclis sədrinin birinci müavini Əli Hüseynli ilə Milli Məclisin payız sesiyasını təhlil edirdik.